Bu gün müzakirə olunan məsələlərdən biri də karantin rejiminə görə toylara qoyulan qadağa ilə bağlıdır. Bir çoxları iyun ayında toyların keçirilməsinə icazə veriləcəyi ilə bağlı iddialar səsləndirilir. İyun ayında toyların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbəri AZA danışan deputat Aydin Mirzəzadə bildirib ki, Karantin rejimi bir çox məhdudiyyətlər tələb edir. Bilirsiniz ki, insanlar toyularda kütləvi şəkildə bir yerə toplaşırlar. Mən müəyyən məhdudiyyətlər qoyularaq toyuların keçirilməsinin tərəfdarıyam. Ola bilsin ki, az qonaqla, sosial məsafə gözləməklə və qoyulan qaydalara riayət etməklə toyulları keçirmək olar. Çünki Bir çox ailələr yaz, yay aylarında övladlarının xeyir işini etmək istəyirdilər. Bu vəziyyət onların planlarını pozur. Bir il ərzində toyuların keçirilməməsi bizə demoqrafik zərbə vura bilər. Bu baxımdan müəyyən məhdudiyyətlər qoymaqla, şadlıq saraylarının üzərinə öhdəliklər qoymaqla toyuları etmək olar. Operativ qərar qərarcının rəsmisi İbrahim Məmmədov bildirib ki, hələlik bununla bağlı qərar yoxdur. Hər şey yoluxmanın və sağalmanın dinamikasından asılıdır. Amma bu günə bu barədə heç bir dəqiq məlumat yoxdur.